Xatalada iki minik avtomobili toqquşub, 4 nəfər xəsarət alıb. Hadisə rayonun Qazangül qəsəbəsi ərazisində baş verib. Balakən şəhər sakini Telman Kazımovun idarə etdiyi VAZ-2109 markalı maşınla Zaxatala şəhər sakini Şavran Ərəbovun idarə etdiyi VAZ-2108 markalı maşın toqquşub. Nəticədə VAZ-2109 markalı avtomobildə olan sərnişin Balakən rayonu Qazbinə kənd sakini Arzu Bayramova, VAZ-2108-in sürücüsü Şaban Ənəbov, onun avtomobilində olan sərnişinlər Zaxatala rayonu Yuxarı Tala kənd sakini Nübar Hacıyeva və Balakən rayonu Qullar kənd sakini Aynur Əysayeva Zaxatala Mərkəz rayon xəstəxanasına aparılıblar. Onlardan Arzu Bayramova xəstəxananın reanimasiya şöbəsinə, Şaban Ərəbov isə cərrahiyyə şöbəsinə yerləşdiriliblər, vəziyyətləri orta ağır qiymətləndirilir. Digər yaralılar Nübar Hacıyeva və Aynur Əysayevanın vəziyyətləri yüngül olduğundan yardım göstərildikdən sonra ambulator müalicəyə buraxılıblar. Faktla bağlı araşdırma aparılır. Cəbir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Zaqatala.